Newtonun qanunları. 1687-ci ildə Isaac Newtonun məşhur əsərində "Natural Felsefənin Riyazi Başlanğıcı" Newtonun 3 qanununu təsvir edir. 1-ci qanun əsalət prinsipinə aiddir. Əgər cisma heç bir qüvvə təsir etmirsə, ya sükunət vəziyyətində qalır, ya da öz sürətini saxlayır. Newtonun 1-ci qanunu belə ifadə olunur. Elə əpom sistemlərdə var ki, cisimə digərcisindən təsir etmədikdə və ya ona aidən təsirlər bir-birini tarazlaşdırdıqda, o sukunatdadırsa, sukunət halını, düz xəttə bərabər sürətlə hərəkətdədirsə, düz xəttə bərabər sürət hərəkət bərabə halını saxlayır. Belə hesablam sistemləri ətalət hesablam sistemləri adlandırılır. Newtonun ikinci qanununu Hərçətin diferensial qanunu maddə nöqtəyə qoyulan qüvvə və onun təsir arasındakı əlaqəni göstərir. Bu qanunun əsası ətarı hesablama sistemində maddə nöqtəsinin aldığı təsir əvəzədə qüvvə ilədirs, onun kütləsi ilə təkmilləşdir. 3-cü prinsip qarşılıqlı təsirə əsaslanır. İxtiyarın ikisinin qarşılıqlı təsir qüvvələri olduqca bərabər, istiqaməti isə kəsisdir. Qüvvələr düz düz yaradırlar, lakin müxtəlif cisimlərə tətbiq olunduqlarından bir-birini tarazlaşdırmırlar. Əgər A cismi başqa bir B cismini qüvvə ilə təsir edərsə, onda A cisminə də B cismi tərəfindən eyni qiymətdə ancaq əksərlə yönəlmiş qüvvə ilə təsir edəcək. Yəni qüvvə əks qüvvə yaradır.